Sonra demoqrafiya problemlərindən bağlı soruşurlar, ona cavab verdiniz və xeyli də insan təklif edir. Yox, demoqrafiya qoy bir deyim sizi. Azərbaycanda ən ciddi problemlərdən biri mühacirət problemidir. Bugün 900 min Azərbaycanlı Ukraynada, 500 min Azərbaycanlı Belarusiyada, 3 milyon yarım Azərbaycanlı Rusiyada. Mən Birləşmiş Millətlər Təşkilatının hesabatından deyirəm, amma elə bilərəm. 500 min Azərbaycanlı da deməli Avropa, Amerika, Avstraliya, Amerika, digər Cənubi Amerika və s. ölkələrində mühacirət statusu almaq idi, amma qeydiyyatdan keçiblər. Üst-üstə götürəndə 6 milyona yaxın Azərbaycanlı ölkədə yoxdur. Fələstin problemi meydana çıxanda yahudilər 6 milyon fələstini Fələstindən köçürdülər, ora qayıtmağına icazə vermədilər və yerdə qalan fələstinlərin üstündən üstünlük təşkil. Bugünə qədər də, o bilirsiniz, son vaxtla Fələstindən qayıdışla bağlı var, həmin o 6 milyonun geri qayıtmasıdır. Bu bir üsuldur ki, bir xalqı məğlub eləmək üçün onun böyük bir hissəsini ölkədən çıxartmağa məcbur edirsən. Baxın. Xaricdə, Rusiyada bizimkiləri asanlıqla qəbul edirlər. İçəridə isə elə bir təzyiq yaradılar ki, insanlar xaricə getsinlər. Faktik olaraq, Azərbaycanda 6 milyon gedib. Mənə tez-tez sual verək, Sədər bəy, siz deyirsiniz ki, 6 milyon gedib. Bəs bu küçələr, bar, restoranlar, barlar, hara gedirsən, adamla doludur. Azərbaycanda da 2 milyona yaxın mühacir gəlib. Əfqanistandan, Ərəbistandan, İrandan, Pakistandan, Hindistandan. O adamların Azərbaycan dövlətinin mövcudluğunda, suverenliyində müstəqillik bir maraqları yoxdur. Onlar gəlir burada işləyirlər, rəsmi və qeyri-rəsmi şəkildə pul qazanıb öz ailələrinə göndərirlər. Yəni görə soruşur o pulla bağlı ki, qonaqlarınızın banka borcu var mı ümumilikdə? Mənim borcum var idi. 10 min dollar borcum var idi. Həm də depozitim var idi. O depozitimi aldım o vaxtı, 2 qat bahasını ödədim. Bundan da qutar. Sizə də aiddir o zaman problemli kreditlər həlli məsələsi gözləyirsiniz. Sizdə necədir vəziyyət? Mən bir maşın almışdım. Maşınım kreditdə idi. Bir dənə telefon almışdım. Onların da kreditini bağlamışam. Bu hökumət bizə kredit zat verəsi deyil. Bu hökumət özləri o kreditdə bir şapka mamiyyətə mələ gəlib deyil, Agrobankin. Orada verdiyi pulun hansı özü üstəm, 30% onun cibinə getməlidir. Yox, başqa bir şey deyil. Əgər hökumət bilməsə, adını çəkim, şapka mamiyyətə. Heç bu cəmada bu problemli kreditlər qoyuram qırağa. Mən hörmətli prezidentə buradan bir müraciət edirəm. Bu milli valyutanın devalvasiyasıyla bağlı iki hadisə olubdur. Milli valyutanın devalvasiyasına qarşı Milli Bankın direktoru 800 milyon pul götürüb, onu sonradan manat kimi qaytarıb, orada ancaq 450 milyon dollar pul qazanıb. Bir də milli valyutanın devalvasiyasına iki dəfə gecə